qızlardır burada, amma yaxşıdır, yaxşıdır. Nə qədər qızlarımız fəal olsa, o qədər yaxşıdır. Hər şey anadan başlayır, hər şey bizim qadınlarımızdan başlayır. Dəfələrlə bunu demişəm, indi də deyirəm, ağıl oğullara anadan keçir. Şahidik ki, son illərdə Türk Dünyası Ədəbiyyat və Kitab Festivalı Bakıda başladı keçirilməyə. Ötən ilin may ayında da artıq bir beynəlxalq status qazandı. Herhalde bir Türkiye'nin Gaziantep'lərində keçirildi. Ana mənim bir yaddaşı var, o qədər şehirlər əzbər bilir, başqa şairlərin, amma öz şehirlərindən də əzbər bilir. Necə olar ana mənim? Yazır, yazırlar. Akşam səhər olsun. Mətbuat zəhərlədikcə artır qanımda şəkərim. Belə keçdi ömrüm mənim. Şəkər zəhər olsun. Bugün 5 iyun tarihidir. Bugün hakem şairimiz, unutulmaz şairimiz Mikail Müşfiqin doğumunun 118. yılıdır. Biz artık 16. yıl ki Mikail Müşfiqin doğum gününü Azərbaycanda Şairlər Günü kimi qeyd etdik. Əvvəlki illərdə müxtəlif bölgələrimizdə, təxminən 14-15 rayonumuzda, şəhərimizdə bugünlə bağlı gözəl tədbirlər keçirilib, Türk dünyasından önemli qədəm adamları dəvət olunublar və həm də başqa bir təşəbbüsümüz, ideyamız da o idi ki, Müşfiqin rəmzi məzarı Xəzər dənizinə gül səpmə mərasimi həyata keçiriləcək. Hər il Elhamar müəllim də xaricdən gələn qonaqların iştirakı ilə gəmi ilə Nargin arasından tərəf istiqamətlənib, orada güllərimizi səpib yerdə. Hoş gördük, hoş gördük. Biz buraya yaşayan Türk edebiyatının zirvesi olan Anar üstadımızın kapısına geldik. Burada bizim ebedi dostlarımız var ve Azerbaycan denildiğinde akla ilk gelen şehirdir. Ne hoş ki burada bu şiiri yazan kızlar, gençler, genç kızlar vardır. Ben Reşat Muallim'in isteği üzerine o Türk dünyasında her dile çevrilmiş olan şiiri bir kısmını okumak istiyorum. Gün gidende ay gelende gel oğlum. Cihan yanar sen gülende gül oğlum. Bir yol vardır, hak yoludur, bul oğlum. Yeri bilmek, göğü bilmek, bil oğlum. Çabuk büyü, çabuk yetiş, tez oğlum. Çakal gezen şu dağlarda gez oğlum. Biz bunu sonunda Karabağ yaptık. Çakal gezen Karabağ'da gez oğlum. Çabuk büyü, çabuk yetiş, tez oğlum. Çakal gezen şu dağlarda gez oğlum. Senden gider sonsuzluğa yol oğlum. Dört bir yana salmalısın kol oğlum. Ekmeğini aç olanla böl oğlum. Haram yeme, hak uğruna öl oğlum. Zulüm dolu saltanattan in oğlum. Zalimlere duymalısın kin oğlum. Nefis, kibir, mantık yutan dev oğlum. Mağrur olma, insanları sev oğlum. Teşekkür ediyorum. Sənə məktub yazacağım. Yazacağım şirin dillə. Könlünü ovunduran yazacağım 3-5 cümlə. Sənə məktub yazacağım. Bu həyatdan bəhs edən, yağışın yağmasından, günəşin doğmasından, küləyin əsməsindən, kim bilir daha nədən? Yazılası çox şey var. Amma yazmayacağım mən sənə olan sevgimdən. Sənə məktub yazacağım, xatirəmdəki izdən. Orada söhbət açacağım göy üzündən, dənizdən. Sevdiyim nələr varsa yazacağım ondan mən. Xəyallarda baş alır, gedən ümidlərimdən. Amma yazmayacağım mən sənə olan sevgimdən. Sənə məktub yazacağım. Ya bugün ya da sabah. Əsas odur yazacağım, amma oxu sən Allah.
Yazacağam çox sadə, bəlkə də 3-5 cümlə. Yağışın yağmasından, günəşin doğmasından, küləyin əsməsindən, və daha nədən yazılacaq çox şey var. Amma yazmayacağam mən sənə olan sevgimdən.